Bir nəfər maskalı şəxs əlində çapacaqla Gəncə şəhərindəki çörək savoduna baskın edərək, oradakı kassadan 95 manat pul götürüb, sonra da hadisə yerindən uzaqlaşıb. Daxil İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, polis əməkdaşları dərhal hadisə yerinə gələrək müvafiq araşdırmalara başlayıblar. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində əvvəllər məhkum olunmuş Mübariz İsmailov saxlanılıb. Bir tərəfdən gəldim, əlimdə də çapacaq. Gördüm uzaqda qadın xaylaqlardı. Heç nə elə dedim ehtiyacım var. Kassanı açdım, götdüm. Çapacaqda sola vurdum, çıxdım. İstintaq əməliyyatı tədbirləri nəticəsində polis onun daha bir analoji cinayət hadisəsi törətdiyini aşkar edib. Belə ki, o şəhər arasındakı marketlərdən birinə əlində çapacaq və oyuncaq tapanca ilə daxil olaraq satıcıdan pul tələb etmiş, lakin satıcının müqaviməti ilə rastlaşdıqda dərhal qaçaraq hadisə yerindən uzaqlaşmışdır. 34 yaşlı Mübariz İsmailov maddi sübutlarla birlikdə saxlanılaraq istintaqa təhvil verilib. Dindirmə zamanı törətdiyi cinayət hadisəsini etiraf edib. Faktla bağlı hazırda cinayət işi başlanıb, araşdırmalar davam etdirilir.